Xan Nizami Hüseynov oğlu Zeynə ötən gün kiçik toy edib. Məclisə şov-biznes nümayəndələri qatılıblar. Zamiq məclisi mediaya qapalı etsə də, gecədən görüntüləri qonaqlar sosial şəbəkədə paylaşıb. Qeyd edək ki, Zamiq 2018-ci ildə Aydan adlı xanımla ailə qurub. Bu, ifaçının ikinci nikahıdır. Balaca beynin mən Elşad Qasay şəxsən çəkdiyim şəkildir. Yağlı boyanır. Zamiq! Sözün açını yaxın gelməyə imkan verməyəcəm, çünki yaşdır. Üçünə çatdırmışam. Harbasa 7-yə qalmış 25 dəqiqə mən bunu artıq bitirib qutardım. Oxşuyor. Oxşuyor.